Daşkəsən rayon icra hakimiyyəti başçısı Əhəd Abiyevlə müsahibəmiz icra aparatı rəhbərinin bu günlərdə Prezident İlham Əliyev tərəfindən ali mükafatla təltif edilməsi ilə başladı. Əhəd Abiyev dövlət başçısı tərəfindən vətənə xidmətə görə ikinci dərəcəli ordenlə təltif olunmasını onun işinə verilən ən yüksək qiymət kimi dəyərləndirdi. Ümumi siyasi fəaliyyətinə toxunan icra aparatının rəhbəri fəaliyyəti dövründə hər zaman dövlətçiliyimizə və xalqımıza ümummilli lider Heydər Əliyevin siyasi kursuna sadiq qaldığını vurğulamaqla Prezident İlham Əliyevin ona göstərdiyi etimadı doğrultmağın ən ümdə vəzifə olduğunu qeyd etdi. Azərbaycan Respublikasının Prezidenti zat əlləri Cənab Prezident İlham Əliyevə məni fəaliyyətimə görə yüksək qiymətləndirib ikinci dərəcəli vətənə xidmətə görə orden verdiyi üçün dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Mən ümummilli liderimiz Heydər Əliyevin dövründə də ayrı-ayrı vəzifələrdə işləyib çalışmışam və Milli Məclisin hələ birinci, ikinci çağırışı Ulundörün dövründə deputat olmuşam və üçüncü çağırış da möhtərəm prezidentimiz cənab İlham Əliyevin dövründə deputat olmuşam. Və olduğum bu Milli Məclisin deputatı kimi fəaliyyətimlə, yəni yerlərdə seçicilərimlə, istər ümummilli liderimizin onun seçkilərdə 11 rayon üzrə cənub bölgəsində səlahiyyətli nümayəndəsi olmuşam. Yeni Azərbaycan Partiyasında 1993-cü ildən üzvüyəm və fəal üzvü kimi də həmişə çalışmışam. Bundan sonra da var gücümlə həm dövlətçiliyimizə, xalqımıza, partiya xidmətimi göstərəcəm. Mənə verilən xidmətlərimi nəzərə alıb fəaliyyətimi yüksək səviyyədə qiymətləndirdiyinə görə cənab İlham Əliyevə də dərin təşəkkürümü bildirirəm ki, məni ordenlə təltif elədi. Daşkəsən rayonunda görülən işlər də müsahibəmizin əsas hissəsini təşkil edib. Əhəd Abiyev ən böyük uğurlar sırasında yeni Daşkəsən layihəsinin həyata keçirilməsi olduğunu bildirib. İcra başçısının şəxsən müəllifi olduğu yeni Daşkəsən layihəsinin reallaşması məhz Prezident İlham Əliyevin dəstəyi ilə mümkün olub. 2011-də mən təyin olunmuşam rayon icra başçısı. 2013-cü ildə də yeni Daşkəsən layihəsi işləyib hazırlamışıq və rayonda işsizliyin aradan qaldırılması, rayon yollarının, məktəbin, təhsilin, mədəniyyətin, bütün sahələr üzərə, aidət üzərə geniş, əsaslı, savadlı layihə işləyib hazırladım. Və bu layihə də Nazirlər Kabinetinə, aidətli nazirliklərə göndərdim və oradan da mənə müsbət cavablar gəldi. Sonra da o cavablardan sonra rayonda yaylaq məsələsi, hansı ki Daşkəsən rayonunun yaylaqları 7 rayona bölünmüşdü. Bu məsələ ilə bağlı cənab prezidentə müraciət elədim. Cənab prezident aidət üzərə mənim müraciətimi nazirliklərə göndərdi və onlar da bu məsələni müsbət həll edib Nazirlər Kabineti artıq hər rayon özü öz ərazisində olan torpaqların səlahiyyətinə baxsın, olan idarə etmə məsələləri rayon icra hakimiyyətlərinin özlərinə tapşırılsın. O cümlədən də qərar çıxarıldı, yaylaqlar bütövlükdə qonşu rayondan alınıb Daşkəsən rayonuna verildi. Və belə ki, bu oturduğumuz bu bina özü də həmin o yeni Daşkəsən layihəsində işlər hazırlanmışdı. Bəzi adamlar bu layihəni göstərəndə qəzetdə də var idi. Çıxarıb belə bir layihə işləmişik, bəziləri inamsızlıq var idi. Amma bu günləri cəmaatın hamısında həm dövlətçiliyimizə, bu günləri görülən işlərə çox böyük inam yaranıb. O cümlədən də Daşkəsən rayonunda, hansı ki 2013-cü ildə hazırlamış olduğumuz yeni Daşkəsən layihəsi demək olar ki, bir 80% həyata keçib. Və ölkə rəhbərimiz cənab İlham Əliyevin rəhbərliyi altında onun tapşırıq və tövsiyələrinə əsasən biz burada həm rayonun abadlıq işləri, o cümlədən yerli yaşayan insanların evlərinin dam örtüyünün hamısının bütövlükdə yenidən dəyişməsi
istinad divarlarının yeniden değişip ve rayon arasında asfaltlanma işte yüksek seviyede. Bu cümleden yeni inzibatı binaların dikilmesi, rayonda Heydər Əliyev mərkəzinin orada büyük işlerin görülmesi, o cümleden de yeni avtovağzalın, yeni demek inzibatı binaların Xoşbulaqda, kənddə Gənclər və İdman İstirahət Mərkəzi, hansı ki yeni Daşkəsən layihəsində nəzərdə tutulmuşdu, dikilib, əhalinin istifadəsinə verilib. İcra başçısı ölkə rəhbərinin Daşkəsən rayonuna səfərini də yada salır. Bildirir ki, dövlət başçısının Daşkəsənə gəlişi bu gündə böyük ruh yüksəkliyi ilə xatırlanır. Rayonun tarixində mühüm hadisə olan məlum səfərin Daşkəsənin gələcək inkişafı istiqamətində unikal təsir olub. Bu gün rayonun təbii sərvətlərindən düzgün istifadə edilməsi ilə bağlı hazırlanan tədbirlər planı da Prezident İlham Əliyevin imzaladığı sərəncamın tərkib hissəsidir. Daşkəsən rayonunun o Mendeleyevin cədvəlində olan elementler ki var, zengin təbii ehtiyatlar. Bunların əksəriyyəti Daşkəsən rayon torpağındadır. Və biz bunlardan Cənab Prezidentimizin hansı ki məlum fərmanı sərancamından göstərişi oldu ki, yerlərdə, bütün rayonlarda torpaqlardan istifadə olunsun, təbii sərvətlərdən istifadə olunsun. Biz də bununla bağlı geniş iri milyaslı layihələr işləyib hazırlamışıq. Qarşıda Daşkəsən nəinki rayon, bölgədə sənaye mərkəzinə çevrilsin, xarici dövlətlərə istehsal olan məhsullarımız geçsin, ölkə iqtisadi gəlir, valyuta gəlsin, ölkə dünyada tanınsın və ölkənin tanınmasında da təbii ki, Daşkəsənin təbii sərvətlərinin, filizin, qızılın, alüminiumun, hansı ki bunlar artıq işə düşüb sənaye mərkəzinə, sənaye rayonuna çevriləndə çox yüksək rayonda demək olar ki sənaye mərkəzi kimi olmaqla, tanınmaqla o cümlədə işsizlik aradan götürüləcək, istehsal müəssisələri işə düşəndə də rayonda insanlar rifahı həddən artıq yüksək səviyyədə olacaq. Digər vacib amillərdən biri dövlət məmurlarının xalqla bir olması məsələsidir. Söhbət ondan gedir ki, Prezidentin vətəndaşlara yaxın olun tapşırığı Daşkəsən rayonunda çalışan dövlət məmurları üçün ən vacib məsələdir. Mütəmadi şəkildə rayon sakinləri ilə görüşlər keçirilir, əhalinin üzləşdikləri problemlərin həlli istiqamətində konkret adımlar atılır. Bilirsiniz, biz dövlətin qanunlarını işləyirik. Biz bu günləri ölkə rəhbərinin tapşırığı və tövsiyələrindən yerlərdə idarə etmə çox güclü, Prezident Administrasiyasının tapşırığı və yerdəki nümayəndələrə kimi, icra nümayəndələri, bələdiyyələr, dövlət qulluğunda işləyib çalışanlar, hamısı qanun aliliyinlə. İnsanlar özləri də dərk edirlər, başa düşürlər. Dövlətçiliyi də, qanunları da və dövlətin idarə olunmasında dövlət qulluğu işçiləri özləri də çox gözəl bilirlər. Vaxtilə bəli, bu rayon özündə də çox həzmərzlik olmuş, özbaşınalıq olmuş. Bunlar barəsində də tədbirlər görülüb, islahat aparılıb, kadr islahatı da aparılıb. Artıq Daşkəsəndə elə bir problem məsələ yoxdur. Demək, bu günlər Daşkəsən etibarlı əllərdədir. Dövlətin tapşırıq və tövsiyələrin yerlərdə həyata keçirən dövlət məmurları öz xidməti borcların həyata keçirirlər. Rayonda problem məsələ yoxdur. Rayonda qışa hazır işlərdə yüksək səviyyədə görülüb. Müsahibə əsnasında Əhəd Abiyev 90-cı illərin əvvəllərində baş verən siyasi proseslərə də nəzər salır. AXC müsavat hakimiyyətinin yaratmaz fəaliyyəti nəticəsində bilmədən cinayətkar dəstələrə qoşulan insanların bugün peşmançılıq hissi duyduğunu bildirir. Vaxtı ilə əgər bu ərazidə, bu bölgədə 57 ilə hansı ki bir 78 nəfər tutulub həbs olunmuşdu. İndi o tutulub gələnlər də özləri o dövür ki, AXC-yə o cəbhəçilərə nifrət edirlər. Sürət Hüseynova nifrət edirlər. Çünki onlar çoxun Sürət Hüseynova adına istifadə edib onlara qoşulublar. Nəm dövlət çevrilişi. Bu dəqiqə onlar özləri gəlib etiraf edirlər, minnətdarlıq edirlər.
prezidentimize ülkede böyle bir sabitlik yaranıb. Böyle bir inkişaf var. Beynəlxalq aləmdə Azərbaycan nüfuzu hörməti artıb. Bu günləri əhali, mən deyərdim ki, xüsusilə Daşkəsən rayonu, o qədər hörmətli prezidentimizi və Mehriban xanım Əliyevanı yüksək səviyyədə çox sevirlər. Böyük ehtiramla inam var və onların gördüyü bu işlər hansı ki Azərbaycandakı bugünkü bu sabitliyə əmanlıq bütün əhalini ictimaiyyəti sevindirir. Və hamısı bir nəfər kimi də qarşıda gələn prezident seçkilərində də var gücü ilə həmiş olduğu kimi fəal iştirak eləyəcək. Cənab İlham Əliyevə, möhtərəm prezidentimizi yenidən yüksək səs çoxluğuyla prezident seçəcək. Müsahibəmizin sonunda icra aparatının rəhbəri bir daha qeyd edib ki, Prezident İlham Əliyevin siyasəti bundan sonra da uğurla icra ediləcək. Məqsəd Azərbaycan xalqının azad və firavan yaşamasını təmin etməkdir. İlham Məmmədov, Daşkəsən.